İstanbul Türkiye-Azerbaycan Həmrəyliyi və Kültür Dərnəyi başçısı Səfər Qaraqoyunlu və İdarə Heyəti üzvləri Qarabağ qəbristanlığını ziyarət edib. Ziyarətdən sonra Qələbə paradına qatılan dərnəyin İdarə Heyətinin üzvləri duyğulu anlar yaşadıblar. Şəhidlik cənnət bağçası kimidir. Boş qəbirlər bizə çox təsir etdi. Biz Azərbaycan xalqında Milli Şura möhtəşəm bir inam gördük. Əslində, Azərbaycan xalqı dünyaya belə bir mesaj verir. Kəfənimiz qolumuzun altında, qəbrimiz boş, bizi gözləyir. Vətənin bir çınqılını belə düşmənə verməyəcək. Qazilərlə çiyin-çiyinə getdik, yaş bizlər də şəhid olaydıq, deyirdilər. Erməni qənimətlərinin sərgiləndiyi döyüş muzeyinə baş çəkdik və duyğulu anlar yaşadıq.